Üstə sürət bu dəfə də itkisiz ötmədi. Bakı-Qazax avtomagistralının Şəmkir rayonu ərazisində baş verən qəzada bir nəfər dünyasını dəyişdi, bir nəfər isə ağır yaralandı. Şəmkir rayon Sabirkənd sakini Zamiq Əliyev tərəfindən yüksək sürətlə idarə olunan 2106 markalı avtomobil Bakı-Qazaq avtomagistralının 411-ci kilometrliyində Düyərlik kəndi ərazisində idarəetməni itərək ağaca çarpılıb. Nəticədə avtomobildə olan sərnişin sürücünün həmsöğlü 20 yaşlı Rəşid Əliyev hadisə yerində cədinliyini dəyişib. Zamiq Əliyev isə ciddi xəsarətlər alaraq Şəmkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Bakı-Qazaq quruçan səhət yolunun Şəmkir rayon Düyərlik kəndi arasını kəsən 411-ci kilometrliyində Şəmkir rayon Sabirkənd sakini Əyubov Zamik Nüraddin oğlu idarə etdiyi VAZ-ın bir sifətli markalı 10HS 538 dövlət qeyd nömrəli avtomobillə Bakı şəhəri istiqamətində hərəkət edərkən avtomobil idarəetməsindən çıxaraq yolun sağ tərəfində olan ağaca çarpmışdır. Hadisənin əsasında avtomashında sərnişdi olan 1993-cü il təyvari idi. Əyubov Rəşid Hüseyn oğlu almış olduğu zərərtdən həbs olunmuşdur. 20 yaşlı gəncinin ölümü ilə nəticələnən avto qəza təxminən saat 22:40 radələrində baş verir. Qəza o qədər şiddətli olub ki, yoldan keçənlər də təəccüblə ərazi yaxşıblar. Mən nə, nə deyə bilərəm qardaş? Gəldim gördüm ki, belə bir hadisədir. Cəmaət də yığılıb baxırlar. Bilmirəm indi har aldırar, nə edir, nə çıxdırır. Necə olur ümumiyyətlə necə görürsüz ki, sən də? Keçmirdim, elə gördüm ki, yığıncağı gördüm ki, bu qayı maşınların işıqları yanır. Maşını yavaşladım, gördüm ki, maşın iki hissəyə bölünür. Qeyd edək ki, son günlərdə Qazaq, Ağstafa, Tovuz, Şəmkir rayonları arasında qeydə alınan qəzalarda 5 dəfə həyatını itirib. İbrahim İbrahim oğlu Samir Qarayev, İTŞ Şəmkir. <laughs>